Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Novruz Qartal sabah Gəncədə İmamzadə qəbristanlığında dəfn olunacaq. Biri az xəbər verir ki, bu barədə apaya mərhum aktyorun oğlu Elnur Əliyev məlumat verib. Qeyd edək ki, Novruz Qartal uzun sürən xəstəlikdən sonra bugün axşam saatlarında vəfat edib. Allah rəhmət eləsin, amin.